Mən qeyd edim ki, milyarder Fərhad Əhmədovun mənim məhkəməyə verməsi məsələsi ondan qaynaqlanıb ki, mən Fərhad Əhmədovun İsmail rayonunun Aşıq Bayram ərazisində yerləşən göldə tikmək istədiyi obyektlə bağlıdır. Həm obyekti sonradan tikməkdən burun qaçırdı. Dövlət Təhlükəsi Xidmətinin obyektlərində axtarış apardığı iddia edilən milyarder Fərhad Əhmədov Şimal Region kanalının rəhbəri Elçin İsmailı məhkəməyə verib. Jurnalist bildirib ki, onu Fərhad Əhmədov xüsusi ittiham qaydasında işgüzar nüfuzuna xələl gətirilməsini əsas göstərərək məhkəməyə verib. Jurnalist deyir ki, milyarder üzərinə düşən öhdəliyi yerinə yetirməyib və sahibkarları aldadıb. O isə bunu işıqlandırdığı üçün onu susturmaq məqsədi ilə məhkəməyə verib iş adamı. Daha ətraflı video süjetdə. Hoş gördük, hörmətli izləyicilər. Mən qeyd edim ki, milyarder Fərhad Əhmədovun mənim məhkəməyə verməsi məsələsi ondan qaynaqlanıb ki, mən Fərhad Əhmədovun İsmail rayonunun Aşıq Bayram ərazisində yerləşən göldə tikmək istədiyi obyektlə bağlıdır. Həm obyekti sonradan tikməkdən burun qaçırdı. Vətəndaşlar bizi çağırmışdı, həm ərazidə biz olmuşuq, sahibkarlarla söhbət etmişik. Sahibkarlar Fərhad Əhmədovdan şikayətçi olduqlarını bildiriblər və qeyd ediblər ki, üzərinə götürdüyü öhdəliyə əməl etmir. Ona görə də həmin orada biz çəkiliş etmişik. Buna görə də Fərhad Əhmədov bizim bu çəkilişimizi şərəf və ləyaqətinin alçadılması kimi qəbul edib, işgüzar nüfuzuna xələl gəlməsi kimi qəbul edib və bizi məhkəməyə verib. İndi bizi məhkəməyə verməsi ilə bağlı məhkəməyə səbəb olacaq hansı videodan söhbət gedirsə, həmin videonu biz sizə təqdim edirik. Bu ərazidə vaxtilə çox əlimizdə dəyərli faktlar var. Həmin o obyektin vaxtilə işləyəcəyi, o yüksək səviyyədə işlədiyi dönəmi də biz sizin diqqətinizə çatdıracaq və bura çox həm yerli, həm xarici turistlər gəlirdi. Burada gözəl istirahat edirdilər. Ancaq bugün görün, həmin ərazini söküb nə hala salıb. Vətəndaşları aldadıb, Fərhad Əhmədov sahibkarları aldadıb, buranı sökdürüb, alacağı ilə bağlı müqavilə imzalayıb. Ancaq sonradan həmin bu göl ərazisində hansısa bir fəaliyyət həyata keçirmək üçün deməli ona icazə verilmədiyinə görə müqavilənin şərtindən imtina edibdir. Baxın, həmin ərazidir. Baxın, həmin bax bu sökülən ərazidir. Biz indi yuxarı qalxacaq, əsas mərkəzində çəkilişini sizə təqdim edəcəyik. Fərhad Əhmədov qaldırdığı xüsusi ittiham qaydasında mənə qarşı iddia qaldırmışdı. Orada göstərir ki, 147-ci maddənin 147.2-ci maddə ilə mənim həbsimə, yəni haqqımda cinayət işi açılsın və təbii ki, mən məhkəmədə İsmail rayon məhkəməsində keçirilən bu mənə qarşı qaldıran iddianı rədd etdim və hakim İlqar Hüseynovdan xahiş etdim ki, bu məsələni təcili şəkildə məhkəmənə icraatına qəbul etmədən rədd etsin və hakim də yekunda mənim bu təklifimi qəbul etdi. Əlbəttə ki, məhkəmə bu məsələdə ədalətli qərar çıxardı. Ümumiyyətlə, mənim burada gördüyüm, yəni müşahidə etdiyim ondan ibarət olub ki, burada heç bir siyasi xarakteri yoxdur, heç bir, yəni hansısa bir dövlət qurumunun sifarişini mən burada görmədim və bu sadəcə olaraq Fərhad Əhmədovun özünün və yaxud onun yaxınlarının beynunun məhsulu idi ki, məni susturmağa hesablanmışdı və bu məhkəmədən də təbii ki, məhkəmə yekunda bütün bunları nəzərə alaraq ittihamı rədd etdi. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.